hakkında, şirkin haramlığı hakkında, şirkin qadağan olması hakkında Kur'an-ı Kerim'de bir sıra ayalar mevcuttur. O ayalardan biri haradadır? Kehf suresinin 110. ayasında. Bismillahirrahmanirrahim. Kul innema ana basharun mislukum yuha ilayya annema ilahukum ilahun vahid. Femen kana yerzu liqa'a rabbihi felya'mel amelen salihan. Ve la yuşrik bi ibadeti rabbihi ahada. Buyurur ey peygamber deginen. Hakikaten de ben de sizin kimi bir beşerim. Yalnız bir beşerim. Bana yalnız vahiy olunur. Bu farkdan ki bana vahiy olunur Allah tarafından. Hakikaten de sizin perverdigarınız, sizin mabudunuz yegane olan bir perverdigardır, mabuddur. Ve her kim ümit edir ki öz perverdigarı ile görüşecek, yani kıyamet günü öz amellerinin mükafatını alar ve amellerin cezasını alar. Belə olan halda o şəxs, yəni o kəs ki ümidi var öz pərvərdigar ona qiyamət gününə, gərək belə bir şəxs salih işlər görsün və öz Rəbbinə, öz pərvərdigarına heç bir şəxsi şərik qərar verməsin. Ayənin tərcüməsindən mövzunun yəni mənası aydın oldu. İnşallah ki burada mühüm nöqtələrdən biri, yəni ayənin mövzusu şirk haqqındadır. Buyurur ki, əgər qiyamət gününə etiqadı və ümidi varsa, etiqadı varsa ki, qiyamət günü Allahını, öz Rəbbinin vədələri ilə görüşəcək və Rəbbi ilə görüşmək, yəni Rəbbinin vədələri ilə görüşmək əslində. Belə olan halda insan gərək yaxşı işlər görsün, ya salih əməllər eləsin və öz Rəbbinə heç bir şəxsi şərik qərar verməsin. Belə olsa insan olur nə? İnsan olur əsli müvəhhid və müsəlman. İnşallah Allah Taala hamımızı müvəhhid və müsəlman gözəl bəndə qərar versin.